بسم الله الرحمن الرحيم مرحمتلي ورحملي اللهم أضيلة قيامتين بيك ألامتلري Bunlar qiyamətin yaxınlaşdığını bildirən əlamətlərdir. Bu əlamətlər ortaya çıxdığı vaxt qiyamət də onların ardı ilə gələcəkdir. Əhl-i sünnə Peyğəmbərdən ona Allahın salavatı və salamı olsun nəql olunduğu şəkildə bu əlamətlərə inanırlar. Böyük əlamətlərin hansı sıra ilə baş verməsini bəyan edən açıq bir dəlil yoxdur. Bu əlamətlərin tərtibi hədislərdə fərqli olaraq bildirilmişdir. Huzeyfə bin Əsid Əl-Ğifari rəvayət edir ki, bizlər qiyaməti müzakirə etdiyimiz zaman Peyğəmbər bizim yanımıza gəldi və nəyi müzakirə edirsiniz deyə buyurdu. Orada olan səhabələr qiyamət saatını müzakirə edirik, dedi. Peyğəmbər, sizlər 10 əlamət müşahidə etmədikcə əsla qiyamət qopmayacaqdır. Və bunları zikr etdi. Duxan, yəni duman, dəccal, dəbbətul ard, yəni yerdən çıxacaq olan heyvan, günəşin məğribdən doğması, İsa əleyhissəlamın gəlməsi, Yəcuc və Məcucun çıxması, biri şərqdə, biri qərbdə, biri də Ərəb yarımadasında yerin batması və bütün bunlardan sonra Yəməndən xaric olan odun insanları toplanış yerinə aparması. Huzeyfə bin Useyd rəvayət edir ki, Peyğəmbər buyurdu, 10 əlamət meydana gəlmədikcə qiyamət qopmaz. Şərqdə bir çöküntü, qərbdə bir çöküntü, Ərəb yarımadasında bir çöküntü, duxan, dəccal, dəbbətul ard, yacuc və məcuc, günəşin qərbdən doğması, adenin dərinliklərindən çıxıb insanları önünə qatıb sürən atəş. Başqa rəvayətdə Məryəm oğlu İsanın emməsi zikr edilmişdir. Habelə, Abu Hureyra rəvayət edir ki, Peyğəmbər buyurdu, 6 şey gəlmədən öncə yaxşı əməllər etməyə çalışın. Duxan, dəccal, dəbbətul ard, başqa rəvayətdə günəşin qərbdən doğması, sizdən birinizin başına gələcək şey, hər kəsin başına gələcək şey. Abu Hureyra rəvayət edir ki, Peyğəmbər buyurdu, 3 şey görüldükdə daha öncə inanmamış və imanında xeyir qazanmamış kimsəyə imanı fayda verməz. Günəşin batdığı yerdən doğması, duman və dəbbətul ard. Abu Zərdən rəvayət edilən hədisdə Peyğəmbər bildirir ki, nəhayət qiyamətə yaxın günəşə qalx batdığın yerdən doğ deyilər. O da məğrib tərəfdən doğar. Peyğəmbər bu nə vaxtdır bilirsinizmi deyə buyurdu. Rəbbinin bəzi qiyamət əlamətləri gələcəyi gün əvvəlcə iman gətirməmiş və ya imanında bir xeyir qazanmamış şəxsə sonrakı imanı heç bir fayda verməz. Günəş də özü üçün müəyyən olunmuş yerdə seyr edər. Günəş və ay müəyyən bir ölçü ilə hərəkət edər. Başqa hədisdə Peyğəmbər buyurmuşdur. Əlamətlərin bir-birinin ardınca gəlməsi, ipə düzülmüş mirvari dənələrinin qırıldığı zaman tökülməsi kimidir. Abdullah bin Əmrdən rəvayət olunan hədisdə isə Peyğəmbər belə demişdir. Əlamətlər ipə düzülmüş mirvari dənələri kimidir. Əgər ip qırılarsa, hamısı dənə-dənə düşər. Duman Qiyamət saatından bir qədər əvvəl baş verən böyük hadisələrdən biri də dumanın gəlməsidir. Ya Peyğəmbər, sən səmanın aşkar bir duman gətirdiyi günü gözlə. İnsanları bu duman bürüyəcəkdir. Bu ağır bir əzabdır. Peyğəmbər buyurmuşdur. Duxan, duman təsiri möminə zökəm kimi gəlir. Kafirə isə çox şiddətlidir. Məsihdə cav, Məsihin mənası. Qurtubi bu kəlmənin 23 çeşid mənası olduğunu söyləyir. Ayrıca bu kəlmə həm doğru söyləyən, həm də azdıran yalançı mənalarında işlənmişdir. Məsih İsa əleyhissalam doğru söyləyən, Məsih Dəccal isə insanları azdıran yalançıdır.
Allah iki məsih yaratmışdır. Biri digərinin ziddidir. Həmçinin iki gözündən biri məsh edildiyi, sanki silindiyi üçün belə adlanır. Dəccal sözünün mənaları. Dəccal, dəcələ sözündən götürülüb, aldatmaq deməkdir. Dəccal, çox yalan danışan, aldadan deməkdir. Haqqı yalanla örtdüyü üçün bu ad verilmişdir. İbn Həcər deyir ki, Məsih Dəccalın Quran-ı Kərimdə zikir edilməməsinə səbəb onun zəlil olması, alçaldılması üçündür. Dəccal, dəcil kəlməsindəndir. Dəvə yaraxora bastıqda onu qatran ilə boyayırlar və buna da dəcil deyilir. Qatrana ərəbcə ducə ələh deyilir. Dəccal da öz sehrini qatranla boyayıb örtəcəkdir, gizlətəcəkdir. Dəccal, qızılı suya boyamaq deməkdir. Bir kimsə qılıncını qızıl suyu ilə boyadım dedikdə, ərəb dilində dəcaldu ləfsini işlədir. Dəccal örtmək mənasındadır. O, insanları öz küfrü ilə örtər. Peyğəmbərin dəccaldan Allaha sığınması. İbn Abbas rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun bu duanı Quran surəsini öyrədilmiş kimi bizə öyrədirdi. Allahım, cəhənnəm əzabından sənə sığınıram, qəbir əzabından sənə sığınıram, Məsid Dəccalın fitnəsindən sənə sığınıram, ölümün və həyatın fitnəsindən sənə sığınıram. Başqa hədistə deyilir ki, Peyğəmbər namazın sonunda 4 şeydən Allaha sığınardı. Qəbir əzabından Allaha sığınıram, cəhənnəm əzabından Allaha sığınıram, açıq və gizli fitnələrdən Allaha sığınıram və tək gözlü yalançı Dəccaldan Allaha sığınıram. Başqa rəvayətdə həyatın və ölümün fitnəsindən Allaha sığınıram. Məsih Dəccal haradan çıxacaqdır? Abu Bəkir rəvayət edir ki, Peyğəmbər buyurdu, Dəccal şərq torpaqlarından zühur edəcəkdir. Ora Xorasan adlanır. Ona üzləri qalxanın dərisi kimi olan abırsız, həyasız bir qövm təbi olur. Nəvvas bin Səman rəvayət edir ki, bir gün səhər Peyğəmbər bizə Məsih Dəccal haqqında danışmağa başladı. Heç şübhəsiz ki, o Şam ilə İraq arasında olan bir yolda ortaya çıxacaqdır. Sağına da, soluna da öz fitnə fəsadını yayacaqdır. Ey Allahın qulları, imanda möhkəm olun. Ənəs bin Məlik rəvayət edir ki, Peyğəmbər buyurdu, şübhəsiz ki, o İsfəhanın Yahudiyyə məntəqəsindən çıxacaqdır. İbn Kəsir deyir ki, Dəccalın zühuru İsfəhanın Yahudiyyə məntəqəsindən başlayır və 70 min Yahudi silahları ilə ona tabi olurlar. Əyinlərində yaşıl tayalisi, yaşıl fars libası olur. Yenə Tatarlardan 70 min nəfər ona kömək edər və Xorasanda bir çox kimsə ona tabi olar. Məsih Dəccaldan qorunma yolu. Abu Dərdə rəvayət edir ki, Peyğəmbər buyurdu, kim Kəhf surəsinin əvvəlindən 10 ayə əzbərləyərsə, Məsih Dəccalın fitnəsindən qorunmuş olar. Abu Umamə rəvayət edir ki, Peyğəmbər buyurdu, kim Dəccalın atəşi ilə imtihan olunarsa, Allahdan yardım istəsin və Kəhf surəsinin ön ayələrini oxusun. O atəş ona İbrahim əleyhissalam üçün olduğu kimi, atəş də onun üçün də sərin və salamat olar. Başqa hədistə Peyğəmbər buyurmuşdur, kim ona sən Rəbbimsən deyərsə, fitnəyə düşər. Kim də sən yalancısan, mənim Rəbbim Allahdır, ona təvəkkül etdim deyərsə, ona zərər verməz və ya o fitnəyə düşməz. Məsih Dəccəlin vəsifləri. Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, buyurdu, gözlənilən 7 şey gəlmədən öncə əməllər edin. Hər şeyi unutduran fəqirlik, azdıran zənginlik, sağlamlığı pozan xəstəlik, əldən salan qocalıq, yaxadan yapışan, qəfildən gələn ölüm və bunların da ən pisi olan Dəccal. Qiyamət isə daha dəhşətli və qorxuludur. Ubədə bin Samit, Allah ondan razı olsun, Peyğəmbərdən belə rəvayət edir. Məsih Dəccal qısa boylu, qıvrım saçlı, gözü əyri üzə çıxmış, bəlli olmayan şəkildə qorxunç bir adamdır. Sizi inandıracaq şəkildə yalan danışar. Halbuki sizin Rəbbiniz tək göz deyildir. Abdullah bin Mutim isə Peyğəmbərdən belə rəvayət edir.
Dəccalın qulağı kəsikdir. İbn Abbas rəvayət edir ki, Peyğəmbər belə buyurdu: Dəccalın gözü kordur. Nə çox qara dərili, nə də çox ağ dərilidir. Başı ilan və ya kərtənkələ başı kimidir. Başqa rəvayətdə vücudu iri, saçları ağac budaqları kimi bir-birinə girmişdir. Kəb bin Ahbər rəvayət edir ki, Dəccalın bir əli digərindən uzundur. Əbu Said Əl-Xudri rəvayət edir ki, Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, buyurdu: Dəccalı sağ gözü kör və divarda köpmüş suvaq kimidir. Mirvariyə oxşar, sol gözü isə ulduz kimi parlar. Huseyfə rəvayət edir ki, Peyğəmbər belə buyurdu: Sağ gözü məhs olunmuş, digər gözü isə günəş kimidir. Səfinədən gələn rəvayətdə isə deyilir: Sol gözü kör, sağ gözü ət ilə örtülmüş kimidir. Keçən hədislərdə Dəccalın sağ gözü kör, əyri ikən, bəzi rəvayətlərdə isə sol gözü kör, əyridir. Bu rəvayətlərin hər biri də səhihdir. Qadi İyad, Allah ondan razı olsun, deyir ki, Dəccalın iki gözü də əlildir. Kəf, fə, ra, kafir yazısı. Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, buyurdu: Dəccalın iki gözü arasında kafir yazılmışdır. Oxuya bilən və oxuya bilməyən hər bir mömin bu kəlməni oxuyacaqdır. İmam Nəvəvi, Allah ondan razı olsun, deyir ki, alimlərin üzərində ittifak etdiyi bu görüş bu yazının həqiqət olmasıdır. Allah bu yazını Dəccalın kafir, yalançı və batil olduğunu ortaya çıxarmaq üçün bir əlamət etmişdir. Oxuma və yazma bilən və bilməyən hər bir möminə bu yazını göstərir. Onunla imtihan etmək istədiyi asi kimsələrdən də bunu gizlədir. Artıq bundan qaçış yoxdur. Məsih Dəccal hansı şəhərlərə girə bilməz? Əbu Səid Əl-Xudri rivayət edir ki, Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, buyurdu: Dəccalın uşağı olmaz və nə Mədinəyə, nə də Məkkəyə girməz. Peyğəmbər həmçinin belə buyurdu: Qurtuluş günü. Qurtuluş günü nədir? Bu sözünü 3 dəfə təkrar etdi. Dəccal Uhud dağına çıxar, Mədinəyə baxar və adamlarına: Bu ağ qəsri görürsünüzmü? Bu Əhmədin məscididir. Sonra Mədinəyə tərəf gəlir və hər iki qapısında mələk görür. Bundan sonra Mədinə 3 dəfə silkələnər. Münafiq kişi və qadın, fasik kişi və qadın oradan çıxarlar. Əbu Bəkir, Allah ondan razı olsun, Peyğəmbərdən belə rəvayət edir: Məsid Dəccal Mədinəyə girməz. O zaman Mədinənin 7 qapısı vardır və hər qapıda 2 mələk vardır. Başqa bir hədisdə isə buyurulmuşdur: Dəccal Kəbəyə və Beytul Məqdisə girməz. Başqa rəvayətdə 4 yerə girməz: Kəbə, Məscüdül Nəbəviyyə, Məscüdül Aqsa və Tur dağı. Məsid Dəccal Allahlıq iddia edəcək. Səb bin Cüsamə rəvayət edir ki, Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, buyurdu: İnsanlar Dəccalı unutmadıqca, imamlar minbərlərdə ondan danışmağı kəsmədikcə, Dəccal meydana çıxmaz. Cabir bin Abdullah rəvayət edir ki, Peyğəmbər belə buyurdu: Dəccal dindən qafil olduğu və elmdən üz çevrildiyi bir zamanda ortaya çıxar. İmran bin Hüseyn Peyğəmbərdən rəvayət edir ki, Adəmin, Allahın ona salamı olsun, yaradılmasından qiyamətin qopacağı vaxta qədər Məsid Dəccaldan daha böyük bir fitnə olmayacaqdır. İmran bin Hüseyn rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu: Dəccal barəsində eşidən mütləq qaçacaqdır. Allaha and olsun ki, onun yanına gələn onu mömin hesab edəcəkdir. Onun ardınca gedəcəkdir. Yanına gələndə ona qarşı şübhə hissləri meydana gələcəkdir və yaxud o şübhə doğuracaqdır. Ummu Şərik rəvayət edir ki, Peyğəmbər belə buyurub: İnsanlar Dəccalın şərindən dağlara qaçacaqlar. Ənəs, Allah ondan razı olsun, rəvayət edir ki, Peyğəmbər buyurub: İsfəhan yəhudilərindən 70 nəfər əyinlərində Tayalisi adlı geyimlə Dəccalın ardınca gedəcəklər. İbn Ömər Peyğəmbərdən rivayət edir:
Mən sizi Dəccaldan çəkindirirəm. Hər bir peyğəmbər öz ümmətini ondan çəkindirmişdir. Nuh da öz qövmünü ondan çəkindirmişdir. Lakin mən sizə elə bir söz deyəcəm ki, heç bir peyğəmbər bunu öz ümmətinə deməmişdir. Dəccal tək gözlüdür. Allah isə tək gözlü deyildir. Bilin ki, sizdən heç kəs ölənə kimi öz Rəbbini görməyəcəkdir. Dəccalın iki gözü arasında kafir yazılmışdır. Oxuya bilən və oxuya bilməyən hər bir mömin bu kəlməni oxuyacaqdır. Ribi bin Xiraş rivayet edir ki, bir gün Əbu Məsud Əl-Ənsari ilə birlikdə Hüzeyfə bin Yəmənin yanına getdik. Əbu Məsud Hüzeyfəyə Dəccal haqqında Peyğəmbərdən eşitdiyini bizə xəbər ver, dedi. Hüzeyfə, Dəccal ortaya çıxacaq. Onunla bərabər su və atəş də olacaqdır. İnsanların su kimi gördükləri yandırıcı atəşdir. Atəş olaraq gördükləri isə soyuq və sərin sudur. Sizdən hər kim o vaxta qədər yaşasa, atəş gördüyü şeyin içinə girsin. Çünki o, sərin və soyuq sudur. Bundan sonra Əbu Məsud, mən də bunu Peyğəmbərdən eşitdim, dedi. Məsih Dəccal Allahlıq iddiasında olacaqdır. İşlədiyi hər şeyi isə Allahın izni ilə edəcəkdir. Peyğəmbər onu Allahın salavatı və salamı olsun buyurmuşdur. Dəccalın fitnələrindən biri də budur ki, o gəlib bir ərəbə deyəcəkdir. Mən sənin ölmüş ata-ananı dirildib yanına gətirsəm, sən şəhadət verəcəksənmi ki, mən sənin Rəbbinəm? Ərəb bəli deyəcəkdir. Şeytan onun ata və anasının surətində zahir olub deyəcəkdir. Oğlum, ona itaət et. O sənin Rəbbindir. Cabir rəvayət edir ki, Allah Dəccalın yanında insanlarla danışan şeytanlar göndərəcək. Əbu Said Əl-Xudri rəvayət edir ki, Peyğəmbər belə buyurub, Dəccal çıxdığı zaman möminlərdən biri onu görməyə gedir. Dəccalın gözətçiləri onun qabağını kəsərək, hara gedirsən deyə soruşdular. Mömin, bu ortaya çıxan adamı görmək istəyirəm, dedi. Gözətçilər, yoxsa sən bizim Rəbbimizə inanmırsan, dedilər. Mömin, bizim Rəbbimizdə bir gizlilik yoxdur, dedi. Gözətçilər, öldürün onu, dedilər. Gözətçilərdən bir qismi, bizim Rəbbimiz deyib ki, onun icazəsi olmadan heç kəsi öldürməyin. Mömini Dəccalın yanına gətirirlər. Mömin Dəccalı görən kimi, ey insanlar, bu Peyğəmbərimizin bizə vəsf etdiyi Dəccaldır. Dəccal əmr edir, mömini üzü üstə uzadırlar və Dəccal onu tutun, başını yarın, belinə, qarnına zərbələr indirin, deyir. Dəccal, indi mənə iman gətirirsən, deyir. Mömin, sən yalançı Məsihsən, deyir. Dəccalın əmri ilə mömini mişar ilə iki hissəyə bölürlər. Sonra Dəccal iki hissəyə bölünmüş cəsədin ortasından keçərək, qalx, deyir. Cəsəd də dirilərək ayağa qalxır. Dəccal yenə, indi mənə iman gətirirsən, deyir. Mömin, mən sənin həqiqi Dəccal olduğunu daha da yaxşı bildim, deyir. Mömin üzünü cəmaata tutaraq deyir, ey insanlar, o məndən sonra heç kəsə bu əməli etməyəcəkdir. Dəccal onu doğramaq üçün tutar, lakin Allah möminin boynu ilə boğaz arasını qoruyar. Dəccal da ona heç bir şey edə bilməyib, əllərindən və ayaqlarından tutub atar. İnsanlar elə zənn edərlər ki, Dəccal onu oda atdı, lakin o cənnətə atılacaqdır. Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. O mömin aləmlərin Rəbbinin yanında şəhidlərin ən əzəmətlisi olacaqdır. Bütün bu hədislərdə əsas qayə möminlərin Dəccalı tanımasıdır. Dəccalı tanımaq isə ancaq Peyğəmbərin sünnəsini izləyən, ondan varid olan səhih hədisləri öyrənən kəslərdir. Məhz o kəslər Dəccalın Rəblik iddiasına inanmayacaqlar. Çünki onlar həm Allahın nöqsansız olmasını bilirlər, həm də Dəccalın bütün vəsiflərinə onun imtihan olaraq gəlməsinə bələddilər. Dəccala qarşı vuruşan şərəfli insanlar. İmran bin Hüseyn rəvayət edir ki, Rasulullah ona Allahın salavatı və salamı olsun buyurdu. Ümmətimdən qiyamət saati gəlincəyə qədər haqq üzərə savaşacaq olan kimsələr olacaqdır. Onlarla döyüşənlərə qarşı müzəffərdirlər, yenilməzdirlər. Onların sonuncuları Məsih Dəccala qarşı döyüşən cəmaatdır. Əbu Hüreyrə rəvayət edir ki, Peyğəmbər belə buyurub, Bəni Təmim mənə üç şeyə görə sevimlidir. Onlar ümmətim içində
Dəccala qarşı ən şiddətli olanlardır, döyüşənlərdir. Dəccal yer üzərində nə qədər qalacaqdır? Nəvvas bin Səman rəvayət edir ki, bir gün səhər Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, bizə Məsih Dəccal haqqında danışmağa başladı. Onun haqqında səsini gah alçaldaraq, gah da yüksəldərək elə bir tərzdə danışdı ki, biz onu nəxil, xurmalıq deyilən bir yerdə zənn etdik. Biz onun yanına gəldikdə, Peyğəmbər bizdə olan vəziyyəti görüb buyurdu. Sizə nə olub? Biz, ya Rasulullah, bugün səhər Dəccal haqqında səsini gah alçaldaraq, gah da yüksəldərək elə bir tərzdə danışdın ki, biz onu nəxil, xurmalıq deyilən bir yerdə zənn etdik. Peyğəmbər buyurdu, sizdən ötürü məni qorxudan şey Məsih Dəccal deyildir. Əgər o, mən sizin içinizdə ikən ortaya çıxarsa, ona qarşı mən sizə kifayət edərəm. Yox, əgər mən aranızda yox ikən o ortaya çıxarsa, onda hər kəs özü-özünü ondan müdafiə etməlidir. Allah da hər bir müsəlman üçün məni əvəz edər. Dəccal gəncdir. Saçları olduqca qıvrımdır. Bir gözü əyridir. Sanki üzüm salxımından irəli çıxmış üzüm giləsi kimi. Mən onu Əbdül-Uzza bin Katana bənzədirəm. Sizlərdən hər kim o çıxan vaxtı yaşayarsa, ona qarşı Kəhf surəsinin ilk 10 ayəsini oxusun. Heç şübhəsiz ki, o Şam ilə İraq arasında olan bir yolda ortaya çıxacaqdır. Sağına da, soluna da öz fitnə fəsadını yayacaqdır. Ey Allahın qulları, imanda möhkəm olun. Biz, ya Rasulullah, o yer üzündə nə qədər müddət qalacaqdır deyə soruşduq. Peyğəmbər 40 gün, bu günlərdən bir günü bir ilə, bir günü bir aya, bir günü bir cüməyə, bir həftəyə bərabər olacaqdır. O 40 günün içində qalan günlər isə sizin günləriniz kimi olacaqdır, deyə buyurdu. Biz, ya Rasulullah, bu bir il qədər olan o bir gündə bizlərə bir günün namazı kifayət edirmi, deyə soruşduq. Peyğəmbər, xeyr, kifayət etməz. Siz o uzun gündə, adi günlərdə qıldığınız namaz vaxtlarını hesablayıb, namazlarınızı qılın, deyə buyurdu. Biz, ya Rasulullah, Dəccal yer üzündə nə cür sürətlə yeriyəcəkdir, deyə soruşduq. Peyğəmbər, küləyin qovduğu yağış buludlarının sürəti kimi, deyə buyurdu. Peyğəmbər, o bir qövmün yanına gəlib onları dəvət edəcəkdir. Onlar da ona iman gətirib itaət edəcəklər. Bundan sonra o, göyə əmr edəcəkdir. Göy də onun əmri ilə yağış yağdıracaqdır. Sonra yeri əmr edər, yer də hər cür bitkilərini bitirəcəkdir. O qövmün otlağa çıxmış heyvanları axşam otlaqdan ən gözəl bir halda, məmələri südlə dolu, ətlənmiş bir halda geri qayıdarlar. Sonra Dəccal digər bir qövmə gəlib onları da dəvət edər. Lakin o qövm onun sözünü qəbul etməyib onu rədd edərlər. Dəccal o qövmdən uzaqlaşdıqdan sonra onları quraqlıq basar. Bütün malları tələf olub gedər. Dəccal bir xarabalığın yanına gəlib, öz xəzinələrini çıxart deyər və bal arılarının ana arının ardınca düşdükləri kimi xəzinələr də onun ardınca düşərlər. Başqa rəvayətdə Dəccalın çıxmasından əvvəl 3 ilə şiddətli bir qıtlıq və quraqlıq olacaqdır. İnsanlar böyük bir aclığa məruz qalacaqlar. Birinci ili Allah göylərə yağışın 3-də 1-ini, yerə isə bitkilərinin 3-də 1-ini kəsməyi əmr edər. İkinci ilə isə 3-də 2-sini, üçüncü ilə isə tamamən yağmurun yağmasını və yerə də bitkilərini bitirməsini qadağan edər. Heç bir yaşıllıq bitməz və bir damla su da qalmaz. Bütün dırnaqlı canlılar ölür. Allahın dilədiklərindən başqa insanlar o vaxt nə ilə donanırlar, deyə soruşduqda Peyğəmbər təhlil, təkbir, təsbih və təhmid ilə keçinirlər. Bu onlar üçün yemək yerinə keçər. Dəccaldan sonra nələr baş verəcəkdir? Peyğəmbər sözünə davam edərək buyurdu, sonra yetişkin bir gənci yanına çağırıb, onu qılıncı ilə vuraraq iki hissəyə bölür. Parçalar oxun son düşmə məsafəsi qədər bir-birindən ayrılırlar. Sonra Dəccal iki hissəyə böldüyü gənci çağırar. O da həmin anda üzü parıldayaraq və gülərək gələr. Dəccal öz fitnə fəsadını yaydığı vaxt Allah Məryəm oğlu Məsihi İsa əleyhissalamı göndərər. O da iki paltara bürünmüş
və əllərini iki mələyin qanadlarına qoyaraq Dəməşqin şərq tərəfindəki Ağ Minarəyə enər. Onun nəfəsinin iyini alan hər bir kafirə ölümdən başqa heç bir şey halal olmaz. Onun nəfəsi isə gözün son görmə həddinə qədər çatar. İsa Dəccalı axtarar. Nəhayət, onu Beytul Məqdisə yaxın bir yerdə, Lut qapısının yaxınlığında yaxalayaraq öldürər. Sonra İsa Allahın Dəccalın şərindən qoruduğu bir qövmün yanına gələr. İsa onların üzərlərinə əli ilə toxunub məhs edər və onlara cənnətdəki dərəcələrini söyləyər. Onlar bu halda olduqları vaxt Allah Subhanahu ve Teala İsa əleyhissəlama mən indi mənə aid olan qullarımı çıxardacağam ki, heç bir kimsənin onlarla müharibə etməyə nə qüdrəti, nə də qüvvəti çatsın. Lakin sən, ey İsa, səninlə olanlara Tur dağında sığınacaq ver, deyə vəhy etdi. Allah Yəcüc və Məcüc tayfalarını göndərir. Yəcüc və Məcüc səddinin açılıb onlar hər tərəfdən alçaq və yüksək təpələrdən sürətlə axışdıqları zaman. Onların əvvəli Təbəriyyə gölünə yetişib onun suyunu içərlər. Axrıncılar oradan keçərkən and olsun ki, nə vaxtsa burada su vardı deyərlər. Allahın Peyğəmbəri İsa əleyhissəlam və onunla birlikdə olanlar mühasirədə qalacaqlar. Nəhayət, onların birinə bir öküz başının dəyəri bugün sizə görə 100 dinardan daha xeyirli olur. İsa və səhabələri Allaha dua edərlər. Başqa rəvayətdə Yacuc və Məcuc tayfaları hər şeyi məhv etdikdən sonra Cəbəlil Həmraya qədər gəlirlər. O da Beytül Məqdisdə dağdır. And olsun ki, biz yeryüzündə hər şeyi məhv etdik. İndi gəlin göydə olanları məhv edək deyib, oxlarını göyə atarlar. Allah onların oxlarını qan ilə boyanmış olaraq rədd edər. Onlar Allaha oxlarının çatdığını zənn edərlər. Allah da onların boyunlarına qurdlar salar və səhəri hamısı məhv olub gedərlər. Sonra Allahın Peyğəmbəri və onunla birlikdə olanlar yerə inənlər. Yer üzündə Yacuc və Məcuc tayfasının cəsədlərindən bir qarış yer belə tapa bilməyəcəklər. Onların pis qoxusu aləmi bürüyəcəkdir. Allahın Peyğəmbəri və onunla birlikdə olanlar Allaha dua edərlər. Bu dualarına cavab olaraq Allah da dəvə boyunları kimi uzun boylu quşlar göndərər. Quşlar o leşləri götürüb Allahın istədiyi yerə apararlar. Sonra Allah elə bir yağış göndərər ki, istər quru və sağlam palçıqdan olsun, istər gildən olsun, heç bir ev o yağışın enməsinə mane ola bilməyəcəkdir. Yağış bütün yer üzünü yuyacaqdır. Nəhayət, yer üzü güzgü kimi parlayacaqdır. Sonra Allah yer üzünə meyvələrini bitir, bərəkətini ver deyə əmr edəcəkdir. O gün bir cəmaat bir narı yeyib doyarlar və qabığı altında kölgənənərlər. Bərəkət sürətlə artar. Hətta bir dəvənin südü böyük bir topluluğa kifayət edər. Bir inəyin südü bir qəbiləyə, bir qoyunun südü isə bir neçə ailəyə kifayət edər. Başqa rəvayətdə, həyatım əlində olan Allaha and olsun ki, Məryəm oğlu İsanın sizin içinizə enməsi yaxındır. O xaçları sındıracaq, donuzları öldürəcək və cizyəni qaldıracaqdır. Zəkatı buraxacaq, qoyundan və dəvədən zəkat alınmayacaqdır. Ədavəti, kin-küdürəti aradan qaldıracaqdır. Hər zəhərlinin zəhərini çəkib alacaqdır. Belə uşaq əlini ilanın ağzına soxacaq, amma ilan ona zərər verməyəcəkdir. Uşaq aslanı qovalayacaq, amma aslan ona zərər verməyəcəkdir. Qoyunlar arasında qurd qoyunları qoruyan it kimi olacaqdır. Yer üzü barışla dolacaqdır. Hər kəsin sözü bir olacaqdır. Allahdan başqasına ibadət edilməyəcək, döyüşlər sona yetəcəkdir. Qureyşin hakimiyyəti əlindən alınacaqdır. Adəm əleyhissəlamın zamanında olduğu kimi əkinlər bitəcək. Bu vaxt Allah xoş bir külək göndərər. Bu külək möminləri qoltuq altından yaxalayaraq bütün mömin və müsəlmanların ruhlarını alar. Yer üzündə insanların şərirləri qalar. Onlar orada heç bir kəsdən utanmadan eşşəklərin bir-biri ilə cinsi əlaqədə olduqları kimi qadın və kişi bir-biri ilə cinsi əlaqədə olarlar. Qiyamət də onların üzərinə qopar. Hörmətli izləyici, qiyamətin ən böyük əlamətlərindən biri də İsa Peyğəmbərin qayıtması və Dəccalı öldürməsidir. İsa əleyhissəlamın ölməməsinə
və yenidən zühur etməsinə Quran və sünnət dəlalət etməkdədir. İsa Peyğəmbərin zühuru barədə nazil olan ayələr. O zaman Allah buyurdu, Ey İsa, həqiqətən mən sənin ruhunu alacağam və səni öz dərgahıma qaldırıb kafirlərdən uzaqlaşdıracağam. Sənə tabi olanları da qiyamət gününə qədər kafirlərdən üstün tutacağam. Sonra qayıdışınız mənədir və ixtilaf etdiyiniz şeylər barəsində aranızda hökm verəcəyəm. Onları lənətləməmizin bir səbəbi də biz Allahın elçisi Məryəm oğlu İsa Əl-Məsihi öldürdük demələridir. Halbuki onu, İsanı nə öldürdülər, nə də çarmıxa çəkdilər. Lakin onlara o, öldürdükləri şəxs İsa'ya bənzər şəkildə göstərildi. Onun haqqında ixtilafda olanlar əlbəttə şübhə içərisindədirlər. Ona dair onların əlində heç bir doğru bilgi yoxdur. Onlar ancaq zənnə qapılırlar. Onu, İsanı qətiyyən öldürmədilər. Allah İsa Peyğəmbəri onu öldürmək istəyən yəhudilərin əlindən xilas etmiş, İsa Peyğəmbərin yerini xəbər verərək ona xəyanət edən adamı İsa Peyğəmbərə bənzər şəkildə göstərmiş və onlar da İsa Peyğəmbərin əvəzinə onu öldürmüşdülər. Əksinə, Allah onu, İsanı özünə, öz dərgahına qaldırmışdır. Allah yenilməz qüvvət və hikmət sahibidir. Allah onun öldürülməsini inkar etməklə səmaya yüksəldiyini göstərir. Bu ayə Məsih İsa əleyhissalamın diri olduğu halda səmaya qaldırılmasına aid qəti dəlildir. Şübhəsiz ki, bu baxış haqq olan bir baxışdır. Savadsız xristianların, yəhudilərin İsanı öldürüb xaça çəkmələrini və bunu qəbul etmələrinin batil olduğunu göstərən ayələrin daşıdığı məqsəd də budur. Beləliklə, ayələr İsa əleyhissalamın varlığını, Allah dərgahında olduğunu və qiyamət günündən öncə yer üzünə gələcəyini bildirməkdədir. İbn Abbas tərəfindən rəvayət edilən hədisdə Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, həqiqətən o, İsa qiyamət vaxtını bildirən bir əlamətdir. Zuxruf 61 ayəsi barədə buyurdu, yəni qiyamət günündən öncə Məryəm oğlu İsanın zühur etməsi. Tabin alimlərdən Mücahid deyir ki, İsa əleyhissalamın qiyamət üçün əlamət olması və qiyamət günündən əvvəl gəlməsi zühur edəcəyini bildirir. İslam alimləri bildirirlər ki, Əl-İmran 55-ci ayədə ki, bu sözün mənası öldürmək yox, Allahın onu öz dərgahına qaldırmasıdır. Şovkani deyir ki, burada qəsd edilən məna yuxudur. Oxşar məna bu ayələrdə də keçməkdədir. Sizi gecə öldürən, yuxuladan, gündüz nə əldə etdiyinizi bilən, sonra müəyyən olunmuş vaxt, əcəl tamamlansın deyə gündüz vaxtı sizi dirildən, yuxudan oyandıran odur. Sonra dönüşünüz onadır. Sonra Allah etdiyiniz əməlləri sizə xəbər verəcəkdir. Allah əcəlləri çatdığı zaman insanların canlarını alar, ölməyənlərin canlarını da yuxuda müvəqqəti olaraq alar. Yuxuda ikən ölümünə hökm verdiyinin ruhunu saxlayar, canını alar, digərlərini isə müəyyən bir vaxta qədər həyatı geri qaytarar. Həqiqətən, düşünən insanlar üçün bunda ibrətlər vardır. Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurmuşdur. Yuxudan oyandıqda həmd bizi öldürdükdən sonra təkrar dirildən Allahadır, qayıdış da onadır. Həsən, Allah ondan razı olsun, rəvayət edir ki, Peyğəmbər yəhudilərə belə buyurdu. Heç şübhəsiz ki, İsa ölmədi. O, qiyamət günündən öncə sizə gələcəkdir. İbn Əbu Hatim, Əhməd bin Sinan, Əbu Muaviyyə, Əl-Əməş, Minhal bin Əmr, Saad bin Cübeyr, İbn Abbas, Allah onlardan razı olsun, rəvayət edir ki, Allah İsa'nı səmaya yüksəltməyi dilədiyi zaman İsa həvarilərinin yanına çıxdı. Evdə həvarilərindən 12 kişi vardı. Onların yanına çıxdığı zaman başından su damcılayırdı.
O, içinizdən mənə iman etdikdən sonra 12 dəfə inkar edən vardır. Hansınız mənə oxşadılıb, yerimə öldürülərək mənimlə eyni dərəcədə olmaq istər? Başqa rəvayətdə, cənnətdə yoldaşım olmaq istər. Yaşca kiçik olan cavanlardan biri, gənc, Sərcis qalxdı və ona otur dedi. Sonra onlara dönüb təkrar etdi. Yenə o gənc qalxdı və ona otur dedi. Sonra təkrar onlara dönüb təkrar edincə, o gənc yenə mən dedi. Bundan sonra bəli, o sən olacaqsan dedi. O, İsa əleyhissalama oxşadıldı. İsa peyğəmbər evin pəncərəsindən səmaya yüksəldilir. Yahudilər girib bənzərini götürdülər. Onu öldürdülər və astılar. İçərlərindən biri ona iman etdikdən sonra 12 dəfə küfr etdi. Onlar, yahudilər, hiləgərlik etdilər. Allah da onlara hilə qurdu. Hilələrini pozdu. Allah hiləgərlərə qarşı hilə quranların ən yaxşısıdır. Bu aya yahudilərin İsa əleyhissalamı öldürmək istəmələrini bizə bildirir. Xain Yahuza adında biri İsanı öldürmək üçün onu təqib edənlərlə birlikdə İsanın olduğu yerə gəlir. Lakin Allah Subhanahu ve Taala İsa əleyhissalamı səmaya yüksəldir. Xain Yahuzanı isə İsaya bənzədir. Xain Yahuza evi axtarıb İsa əleyhissalamı orada tapmadıqda çölə çıxır. Onunla gələnlər Yahuzanın İsa əleyhissalam olduğunu görüb bu inancla onu öldürürlər. İbn Cərir Mücahiddən rəvayət edir ki, onlar İsa peyğəmbərə bənzəyən birini astılar. İsa əleyhissalam isə diri olaraq səmaya qaldırıldı. Bu ayələr İsanın diri olmasının və qiyamət əlamətlərindən biri olmasının dəlilidir. Məryəm oğlu İsa əleyhissalamın Şamda Ağ Minarəli məscidin üzərinə iki mələyin qanadında inməsi, peyğəmbər ona Allahın salavatı və salamı olsun, şəriəti və hökümləri ilə əmr etməsi, donuzları və xaçları məhv etməsi, dəccalı öldürüb yer üzündə İslam ilə hökm etməsi qiyamətə qədər mütləq baş verəcəkdir. Uca Allah bunu bizə belə xəbər verir. Kitab əhlindən olan hər bir kəs ölümündən əvvəl mütləq ona, İsa'ya iman gətirəcəkdir. Qiyamət günü isə o, İsa onlara şahidlik edəcəkdir. İbn Abbas bu ayəni Məryəm oğlu İsa'nın ölümündən öncə kimi təfsir etmişdir. Bu İsa əleyhissalamın nüzulundan sonra olacaqdır və İsa ölmədən öncə əhli kitabdan hər biri mütləq onun üzərində olacağı İslam dininə, dəyişdirilməmiş tövhüd inancına və onun Quranda xəbər verildiyi kimi ölməməsinə iman gətirəcəkdir. İsa əleyhissalamın zuhru barədə varid olan hədislər. Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Həyatım əlində olan Allaha and olsun ki, Məryəm oğlu İsa adil bir hakim olaraq sizin içərinizə enməsi yaxındır. O, xaçları sındıracaq, donuzları öldürəcək və cizyəni qaldıracaqdır. Mal gələcək, lakin elə bir şəkildə artacaq ki, heç kimsə qəbul etməyəcəkdir. Nəhayət, bir səcdə dünya və dünyadakı şeylərdən xeyirli olacaqdır. Başqa bir hədisdə Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurmuşdur. Görün siz necə bir ümmətsiniz ki, rəhbəriniz özünüzdən olduğu bir halda Məryəm oğlu İsa sizlərə nazil olacaqdır. İmamınız sizdən olduğu halda Məryəm oğlu aranıza nüzul etdikdə halınız necə olacaqdır? Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Sübh çağı imam onlarla birlikdə namaza durduğu bir vaxtda Məryəm oğlu İsa gələcəkdir. Bu imam geri çəkilib yerini ona vermək istədikdə İsa əlini onun çiyninə qoyub deyəcəkdir. Keç yerinə namazı qıldır. İmam irəli keçib namazı qıldıracaqdır. Sonra İsa əleyhissalam Qüdsə gedəcəkdir. Orada Lud qapısının yaxınlığında Dəccalı yaxalayıb öldürəcəkdir. Dəccal onu gördükdə duz suda əridiyi kimi əriyəcəkdir. Cabir bin Abdullah rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu.
Ümmətimdən bir qrup haqq uğrunda müzəffər şəkildə mübarizəni qiyamət gününə qədər davam edər. Məryəm oğlu İsa yerə inəcək. Başçıları Mehdi ona, gəl bizə namazda imamlıq et, deyəcəkdir. İsa, xeyr, onlar bir-birlərinin imamıdır. Bu da Allahın bu ümmətə olan ehtiramıdır, deyə cavab verər. İsa Peyğəmbərin vəsfləri. Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, buyurdu. Peyğəmbərlər ata bir qardaşdılar, analara ayrıdır, dinləri isə birdir. Mən Məryəm oğlu İsa'ya ən yaxın olanam, çünki mənimlə onun arasında Peyğəmbər yoxdur. Peyğəmbər buyurub, İsra gecəsində Musa ilə qarşılaşdım. Onun uzun boylu və düz saçlı olduğunu gördüm. Şer və qəbiləsinin adamlarına bənzəyirdi. İsa ilə də qarşılaşdım. Başqa rəvayətdə mənə yuxumda Kəbənin yanında bir adam göstərildi. Bir də baxdım ki, gördüyüm əsmər, qara buğdayı kimsələr içərisində ən gözəlidir. Saçları dümdüz, telləri çiyinlərinə qədər uzanmışdı. Başından su damcılayırdı. Əllərini iki kişinin çiyinlərinə dayanmış halda beyti təvaf edirdi. Kim bu? Deyə soruşdum. Mənə Məryəm oğlu Məsihdir. Başqa rəvayətdə İsanı da gördüm. Ona ən çox bənzəyən Urva bin Məsud idi. İbrahimi də gördüm. Ona ən çox bənzəyən qardaşınızdır. Özünü qəst edir. Cəbraili də gördüm. Ona ən çox bənzəyən Dihya bin Xəlifətil Əl-Kəlbidir, dedilər. İsa Peyğəmbərin gəlişindən sonra nələr baş verəcəkdir? Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Peyğəmbərlər anaları ayrı, ataları bir qardaşdırlar. Mən Məryəm oğlu İsa əleyhissəlama insanların ən yaxınıyam. Çünki mənimlə onun arasında Peyğəmbər yoxdur. O enəcəkdir. Onu gördükdə bu vəsiflərlə tanıyacaqsınız. Ağ və qırmızıya çalan rəngdədir. Əynində xəfif sarı rəngdə iki libas vardır. Yaşlı olmasa da belə başından su damcılar. Qaçı sındırar, donuzları öldürər, cizyəni qaldırar, insanları İslam'a dəvət edər. Onun zamanında uca Allah İslamdan başqa bütün dinləri qaldıracaq və onun zamanında Məsih Dəccəli öldürəcəkdir. Sonra yeryüzünə əmanət edəcəkdir. Aslanlar dəvələrlə, pərənglər inəklərlə, canavarlar qoyunlarla birlikdə yeyəcək, otlayacaq. Uşaqlar ilanlarla oynayacaq, onlara zərər verməyəcəkdir. İsa Peyğəmbər 40 il qalacaqdır, sonra vəfat edəcəkdir. Müsəlmanlar da onun cənazəsini qılacaqlar. İbn Məsud rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Meyraca çıxdığım gecə İbrahim, Musa və İsa ilə görüşdüm. Qiyamət haqqında danışırdılar. İbrahimə söz verdilər. O, bu barədə məndə elm yoxdur deyib sözü Musaya verdi. O, bu barədə məndə elm yoxdur deyib cavab verdi. Nəhayət, İsa'ya yönəldilər və ondan cavab gözlədilər. O da, onun vaxtına gəlincə onu Allahdan başqa kimsə bilməz. Rəbbimin mənə verdiyi söz heç şübhəsiz ki, dəccal çıxacaqdır. Mənim əlimdə iki qılınc olacaqdır. Məni gördükdə qurğuşunun əridiyi kimi əriyəcəkdir. Məni gördükdə Allah onu həlak edəcəkdir. O vaxta qədər ki, daş və ağac, ey müsəlman, mənim arxamda bir kafir var, gəl və onu öldür, deyəcəkdir. Və Allah onları həlak edəcəkdir. Sonra insanlar öz ölkələrinə dönəcəklər. Bu anda Yacuc və Məcuc çıxacaqdır. Onlar yüksək yerlərdən sürətlə enəcəklər və onların məmləkətlərini dağıdacaqlar. Qarşılarına nə çıxarsa həlak edərlər. Çatdıqları hər suyu içəcəklər. Sonra insanlar onlardan şikayət üçün mənim yanıma gələcəklər və mən də onların əleyhinə Allaha dua edəcəyəm. Allah onları həlak edəcəkdir. Yeryüzü onların pis qoxuları ilə qoxacaqdır. Uca Allah bir yağış indirəcək və onların cəsədlərini sürükləyib dənizə atacaqdır. Rəbbimin mənə verdiyi söz belədir. Bütün bunlar qiyamət günü doğuşunu gözləyən hamilə bir qadın kimi qısa zaman içində baş verəcəkdir. Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Müsəlmanların üç məmləkəti olacaq. İki dənizin birləşdiyi yerdə olan məkan, Hirədə bir məmləkət, Şamda bir məmləkət.
İnsanlar 3 dəfə qorxacaqlar. Dəccal şərq tərəfdən çıxaraq gələcəkdir. Onun ilk olaraq girəcəyi məmləkət 2 dənizin birləşdiyi yerdə olacaqdır. O məmləkətin xalqı 3 qrup olacaqdır. Bir qrup, qalxın imtihan edilirik, baxaq görək kimdir bu deyəcəklər. Digər qrup bədəvilərə qatılacaqdır. Üçüncü qrup isə onlardan sonra olan məmləkətə pənah aparacaqlar. Dəccalın yanında əyinlərində yaşıl taylasan olan 70 min adam olacaqdır. Yanındakıların çoxu yəhudi və qadınlar olacaqdır. Sonra digər məmləkətə gələcəkdir. Müsəlmanlar Əfik boğazına inəcəklər və özlərinə aid bir sürünü də azad edəcəklər, buraxacaqlar. Sürülər ələ keçiriləcək, şiddətli bir aclığa və ağrıya düşəcəklər. O vaxta qədər ki, onlardan biri oxunun taxtasını bişirib yeyəcəkdir. Onlar bu halda olduqları vaxt bir carçı çıxıb, "Ey insanlar, sizə kömək gəldi," deyə 3 dəfə nida edəcəkdir. Bir qısım digərinə, "Heç şübhəsiz ki, bu tox adamın səsidir," deyəcəkdir. Məryəm oğlu İsa əleyhissalam səhər namazı vaxtı enəcək və onların əmirləri, "Ey Allahın rəsulu, önə keç namaz qıldır," deyəcək. O da, "Bu ümmət bir-birlərinə əmir edilmişdir," deyəcək və əmirləri önə keçib namaz qıldıracaq. Namazı bitirdikdə İsa peyğəmbər qısa nizəni alıb Dəccala doğru gedəcək. Dəccal onu gördükdə qurğuşun əridiyi kimi əriyəcək və İsa nizəni onun sinəsinə salaraq öldürəcəkdir. Ətrafındakılar da məğlubiyyətə uğrayacaqlar. O gün onlardan heç birini gizləyəcək bir şey tapılmayacaq. Hətta ağac belə, "Ey mömin, kafir buradadır." Daş belə, "Ey mömin, kafir buradadır," deyəcəkdir. Yaqub bin Asim bin Urva bin Məsud Əs-Səqafi rəvayət edir ki, Abdullah bin Amırdan eşitdim ki, bir nəfər onun yanına gələrək, "Qiyamət belə-belə şəkildə qopacaq deyə bəhs etdiyin hədis hansıdır?" deyə soruşdu. Abdullah, "Subhanallah" və ya "Lə iləh illallah", sonra da "Heç kimsəyə heç bir hədis danışmamağı düşündüm. Mən ancaq bunu söylədim. Mütləq sizlər az zaman sonra evləri yandıran filan və filan böyük bir iş görəcəksiniz." Sonra Abdullah bin Əmr rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. "Ümmətim içində Dəccal çıxıb 40 qalacaqdır. 40 gün, 40 ay, 40 ilmi qalacaq bilmirəm. Uca Allah Məryəm oğlu İsa əleyhissalamı göndərəcək. O Ürvə bin Məsud kimidir. Dəccalın izinə düşüb onu öldürəcəkdir. Sonra insanlar iki nəfər arasında heç bir düşmənlik olmadan 7 il keçirəcəklər. Bundan sonra uca Allah Şam tərəfdən soyuq bir külək göndərəcək. Bu külək yeryüzündə qəlbində zərrə qədər bir xeyir və ya iman olan heç kimsəni buraxmayıb ruhunu alacaqdır. Belə ki, sizdən biri bir dağın ortasına girsə də belə, külək oraya girib onun ruhunu alacaqdır. Sonra insanların pisləri, vəhşi heyvan kimləri qalacaqdır. Heç bir yaxşılıq bilməyəcək, heç bir pisliyi də pis görməyəcəklər. Şeytan onlara görünərək, "İcabət etmirsinizmi?" deyə səsləyər. Onlar, "Bizə nə əmr edirsən?" deyəcəklər. O da onlara, bütlərə ibadəti əmr edəcəkdir. Onlar beləcə ruziləri bol, yaşayışları gözəl olacaqdır. Sonra surə üfürüləcək və onu eşidən hər kəs boynunun bir tərəfini əyib, digər tərəfini qaldıracaqdır. Onu eşidənlərdən biri dəvələrinin hovuzunu təmir edən birisi olacaqdır. O və bütün insanlar yıxılacaqlar. Sonra uca Allah bir narın yağış göndərəcəkdir. Bu yağışdan sonra insanların bədənləri bitəcəkdir. Sonra surə bir dəfə də üfürüləcəkdir. Simmetrik olaraq qalxacaqlar. Sonra, "Ey insanlar, Rəbbinizə gəlin," deyiləcəkdir. Sonra, "Onları saxlayın, çünki sorğu-sual olunacaqlar. Ateşə göndərilənləri çıxın." Soruşulacaq, "Nə qədər adam?" Ona, "Hər min nəfərdən 999-u deyiləcək. Gənclər qocalacaq, o gün baldır açılacaq gündür. Abdullah bin Salam deyir ki, "Dörd aydın qəbirlər, Peyğəmbərin qəbri, Əbu Bəkir və Ömərin qəbri və dördüncü ora dəfn ediləcək İsanın qəbridir." Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. İsa eyindiyi zaman evlənəcək, bir oğlu olacaq. 40 il yaşayıb öləcəkdir və mənim yanımda dəfn olunacaqdır.
Mehdi kimdir? Əsl adı Muhammed bin Abdullah olub, Peyğəmbərin əhl-i beytindəndir. Fatimənin, sonra Həsənin nəslindəndir. Allah hamısından razı olsun. Zülüm və haqsızlıqla dolub daşan yer üzünü ədalətlə dolduracaqdır. Ümmət ondan öncə görmədiyi bolluq və bərəkəti onun zamanında görəcəkdir, inşallah. İbn Kəsir deyir ki, onun zamanında məhsul bol olur. Kənd təsərrüfatı bərəkətlənir, mal çoxalır, sultan qalib gəlir, din güclü olur. Onun zamanında yaxşılıqlar davamlı olur. İbn Məsud rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Dünyanın sonuna bir gün qalsa belə Allah o günü uzadacaqdır. O vaxta qədər ki, əhl-i beytimdən bir insan çıxacaq. Adı adıma, atasının adı isə atamın adına oxşayacaqdır. Yer üzü zülüm ilə dolduğu zaman o yer üzünü ədalətlə dolduracaqdır. Ümmü Sələmə rəvayət edir ki, Peyğəmbər onu Allahın salavatı və salamı olsun buyurdu. Mehdi mənim nəslimdən, Fatimənin kökündəndir. İbn Məsud rəvayət edir ki, Peyğəmbər buyurdu, Əhl-i beytimdən adı mənim adımla eyni olan bir nəfər ərəblərə rəhbərlik etməyincə dünyanın sonu gəlməyəcəkdir. Başqa rəvayətdə adı mənim adıma, atasının adı, atamın adı ilə eyni olan. İbn Kəsir deyir ki, Mehdi şərq ölkələrindən dəstək görəcəkdir. Şərq ölkələri əhalisi ona kömək edəcək, onun hakimiyyətini dəstəkləyəcəklər. Bayraqları isə qara rəngdə olacaqdır. Bu da əzəmət və vüqar nişanəsidir. Çünki Peyğəmbərin də bayrağı qara rəngdə idi və ona uqab, qartal deyərdilər. Xalid bin Valid İraqdan gəldikdə o bayrağı Mədinə yaxınlığındakı təpənin üstünə sancır. Həmən yerin adı da Səniyyətül Uqab adlanır. Həmçinin belə deyir, axır zaman olduqda isə şərq tərəfdən Mehdi çıxacaqdır. Yoxsa ki, müxaliflərin iddia etdiyi kimi qaranlıq bir mağarada qeyb olub, sonra isə peyda olacaqdır, yox. Onların bu görüşü boş bir şeytan uydurmasıdır. Nə Quranda, nə də sünnədə belə bir şey yoxdur. Mehdi nə qədər hökm sürəcəkdir? Əbu Səid Əl-Xudri rəvayət edir ki, Peyğəmbər buyurdu, Qiyamətə yaxın ümmətimdə Mehdi zühur edəcəkdir. Allah onun üçün yağış yağdıracaq, yerdən bitkilər çıxacaqdır. O, malı ədalətlə paylayacaqdır. Heyvanlar artacaq, ümmətim güclənəcəkdir. O, 7-8, başqa rəvayətdə 9 il hökm sürəcəkdir. Əbu Səid Əl-Xudri rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu, Sizi Mehdi ilə müjdələyirəm. O, insanlar arasında anlaşmazlıq və zəlzələlər olduğu zaman çıxar. Yer üzü ondan öncə zülüm və haqsızlıqla dolu olduğu kimi, onun gəlməsi ilə ədalət və doğruluqla dolar. Göydə və yerdə kim varsa, ondan razı olar. İnsanlar arasında mal eyni olaraq paylanılır. Bu hal 7-8 və ya 9 il belə davam edər. Onun dövründən sonra yaşamanın, həyatın bir xeyri olmaz. Mehdi sözünün mənası Mehdi, hidayət olunan, doğru yola yönələn deməkdir. Əli rivayət edir ki, Peyğəmbər buyurdu, Mehdi bizdən, əhl-i beytdəndir. Allah onu bir gecədə islah edəcəkdir. İbn Kəsir deyir ki, Allah bir gecənin içində onun tövbəsini qəbul edər, onu müvəffəq edər, ona ilham verər və onu düz yola yönəldər. Yenə Əbu Səid Əl-Xudri rivayət edir ki, Peyğəmbər buyurdu, Məryəm oğlu İsa əleyhissalamın arxasında namaz qılan şəxs bizdəndir. Əbu İsaq deyir ki, Əli oğlu Həsənə baxdı və bu oğlun Peyğəmbərin adlandırdığı kimi seyiddir. Onun nəslindən Peyğəmbərin adını daşıyan bir nəfər çıxacaq. Əxlaqda Peyğəmbərə bənzəyəcək, görünüşdə isə bənzəməyəcək. Sonra yer üzünü ədalətlə dolduracaqdır. Qissəsini danışdı. Buxari və Müslimdə Mehdiyə işarə edilən hədislər Cabir rəvayət edir ki, Peyğəmbər buyurdu, Ümmətimdən bir qrup haqq uğrunda müzəffər şəkildə mübarizəni qiyamət gününə qədər davam edər. Məryəm oğlu İsa əleyhissalam yerə inəcək, başçıları ona, gəl bizə namazda imamlıq et deyəcəkdir. İsa, xeyr, onlar bir-birlərinin imamıdır. Bu da Allahın bu ümmətə olan ehtiramıdır deyə cavab verər.
Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Görün, siz necə bir ümmətsiniz ki, rəhbəriniz özünüzdən olduğu bir halda Məryəm oğlu İsa əleyhissalam sizlərə nazil olacaqdır. İmamınız sizdən olduğu halda Məryəm oğlu aranıza nüzul etdikdə halınız necə olacaqdır? Cabir rəvayət edir ki, Peyğəmbər buyurdu, qiyamətə yaxın ümmətimin axırında saymadan mal paylayan xəlifə olacaqdır. Mehdi hədislərini inkar edənlər və onlara cavab. Mehdi barədə hədislər mütəvatirdir. Böyük İslam alimlərindən Əbu'l-Həsən Əl-Arabi deyir ki, Mehdi barəsində Peyğəmbərdən gələn hədislər mütəvatirdir. Mütəvatirdir, yəni hədisləri o qədər çox ravi nəql edib ki, onların sözü bir yerə qoyub yalan danışması mümkünsüzdür və hədislərin səhihliyi zəruri olaraq bilinir. Digər böyük alim Şövkani deyir ki, Mehdinin gəlməsini mütəvatir olduğunu 50 hədislə açıqlamaq yetərlidir. Böyük alim Siddiq Həsən Xan deyir ki, Mehdi barəsində hədislər fərqli olsa da həqiqətən çoxdur və mütəvatir dərəcəsindədir. Bu hədislər sünnən və müstədlərdə vardır. Lakin son zamanlarda törəyən yazarlardan bəziləri Mehdinin gəlməsini inkar etməklə onunla bağlı hədislərin zəif və batil olduğunu və Mehdini sadəcə rafizlərin uydurduqları bir şey olduğunu və sonradan əhl-i sünnənin kitablarına qarışdığını söyləmişlər. Bu yazarlar tarixçi İbn Haldunun məşhur müqəddiməsində Mehdi hədislərini zəif görməsinə söykənmişlər. Halbuki İbn Haldun bu sahədə geniş elm sahibi deyildi ki, hədislərə zəif və səhih desin. Bütün bunlara Abdülmuhsin Əl-Abbad, Mehdi haqqında gələn səhih hədisləri yalanlayanlara cavab adlı kitabında geniş olaraq cavab vermişdir. Allah ondan razı olsun. Həmçinin Əhməd Şakir Müsnədin şərhində bu şübhələrə cavab vermişdir. Mehdi hədislərini inkar edənlərdən bəziləri də deyirlər ki, Mehdi elə İsa əleyhissalamın özüdür və buna dəlil olaraq bu hədisi gətirirlər. Ənəs rəvayət edir ki, Peyğəmbər buyurdu, fitnə-fəsad yayılacaq, dünyanın sonu yaxınlaşacaq, insanlarda paxıllıq və xəsislik çoxalacaq, qiyamət yalnız pis insanlara görə qopacaqdır. Mehdi isə elə Məryəm oğlu İsa'dır. Bu hədis zəifdir, çünki hədisin ravilərində Muhammed bin Xalid, Əl-Cundi, Münkər bilinməyən biridir və hədis digər hədislərə müxalifdir. Mehdini inkar edən digər bir qrup isə ancaq Qurana söykəndiklərini iddia edən qrupdur ki, onlar elə Quranın özünü, namaz, zəkat, hicab kimi açıq əmrlərini inkar etməyə, Peyğəmbərin Qurana bəyanı olan sünnəni inkar etməklə insanları dinin təfsilatında, doğru izahında şübhəyə salmağa çalışırlar. Biz əhl-i sünnə isə Peyğəmbərdən nəql edilən səhih hədislərə söykənərək, Həsənin nəslindən olan Mehdi ləqəbli Muhammed adlı bir əmirin son zamanda yaşayacağına, ədalətlə hökm edəcəyinə inanırıq. Peyğəmbərimiz onun barəsində ona görə danışıb ki, qiyamətə yaxın fitnələr zamanı müsəlmanlar dəccalın və fitnəkarları tanıyaraq onların deyil, ədalətli bir müsəlman rəhbərin səfində yer ala bilsinlər. Şiələrə gəlincə, onların Mehdi inancı xurafatdan başqa bir şey deyildir. Nə bir səhih hədisə söykənərlər, nə də ki ağla. 14-cü əsrində yaşamış böyük İslam alimi İbn Qeyyim deyir ki, İmamilərə görə Mehdi Həsənin deyil, Hüseynin övladlarından olan Muhammed bin Həsən Əl-Əsakir Əl-Müntazadır. Musa əleyhissalamın əsasına sahib olub, 500 ilə qədər öncə Samirədəki mağaraya girib, ondan sonra onu görən olmamışdır. Buna görə də rafizlər hər gün onu gözləyərlər və bu mağaranın qapısında bir atla durub yanlarına çıxması üçün ya Mövlana çıx, ya Mövlana çıx deyərlər. Sonra da pərişan və ümitsiz olaraq geri dönərlər. Bu da onların halı. Yəcüc və Məcüc Zülqərneyn dedi, bu Rəbbimdən bəxş edilən bir mərhəmətdir. Rəbbimin təyin etdiyi vaxt, qiyamətə yaxın, Yəcüc və Məcüc tayfalarının dünyanı bürüyəcəyi zaman gəldikdə isə onu yerlə yeksan edəcəkdir. Rəbbimin vədi həqiqətdir. Zeynəb bin Cəhş rəvayət edir ki, bir gün Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, üzü qıpqırmızı halda həyəcanlı olaraq çölə çıxdı
və La ilahe illallah irəlidə gecə qaranlığı kimi fitnə vardır. Vay ərəbin halına, bugün Yəcüc və Məcüc səddindən bu boyda dəlik açıldı, buyurdu. Bunu söylədikdə baş barmağı ilə şəhadət barmağını halqa şəklində etdi. Bunun üzərinə mən, ey Allahın elçisi, içimizdə yaxşı kimsələr olarkən belə biz həlak mı oluruq, dedim. Peyğəmbər ona Allahın salavatı və salamı olsun, buyurdu. Bəli, fasiklik, fahiş əməllər, əxlaqsızlık, zülm kimi pisliklər çoxaldığı zaman. Abu Hüreyra rəvayət edir ki, Peyğəmbər buyurdu. Yəcüc və Məcüc hər gün səddi qazarlar. Balaca bir dəlik açıldıqda, günəşin işıqlarını gördükdə başçıları onlara gəlin qayıdaq, sabah işimizə davam edərik deyər. Səhəri ora gəldikdə səddin əvvəlki vəziyyətdə olduğunu görərlər. Bu hal uzun bir vaxt belə davam edər. Nəhayət, Allah onları insanların üzərinə göndərmək vədi gəlib çatdıqda onlar yenə də qazarlar. Səddən günəş işıqları göründükdə əmirləri gəlin qayıdaq, sabah inşallah işimizə davam edərik deyər. Səhəri ora gəldikdə səddi buraxdıqları halda görürlər. Qazmağa başlayırlar və çıxaraq insanların üzərinə hücum edirlər. Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurmuşdur. Qiyamət günü Allah buyuracaq, ey Adəm, Adəm buyur ey Rəbbim deyər. Allah atəşə göndərilənləri atəşə yola sal. Adəm nə qədərini deyər. Allah hər min nəfərdən 999-unu atəşə, birini isə cənnətə deyə buyurar. İbn Həcər deyir ki, bu hədis onların Adəm əleyhissəlamın zürriyyətindən olmasına dəlildir və əksini iddia edənlərin sözlərini rədd edir. Peyğəmbər onu Allahın salavatı və salamı olsun buyurmuşdur. Yəcüc və Məcüc tayfasının çıxmasından sonra da insanlar Kəbəni həc və ümrə üçün ziyarət etməyə davam edəcəklər. Hüzeyfə bin Yəmən və Abdullah bin Əmr rəvayət edir ki, Peyğəmbər buyurdu, Yəcüc və Məcüc tayfası Adəm oğullarındandır. Onlardan biri öz zürriyyətindən 1000 insan görmədən ölməz. Başqa rəvayətdə belə deyilmişdir. Yəcüc bir ümmət, Məcüc bir ümmət. Hər ümmət 400 min nəfərdir və bunlardan hər biri öz övladlarından 1000 silahlı adam görmədikcə ölməz. Qatadə rəvayət edir ki, Yəcüc və Məcüc 22 qəbilədən ibarətdir. Onların 21-ini Zülqarneyn səddə həbs etmişdir. Digər qəbilə isə döyüş əsnasında itən və səddin arxasında qalan türklərdir. Nəvvas bin Səman rəvayət edir ki, Peyğəmbər buyurdu, müsəlmanlar Yəcüc və Məcücün döyüş sursatlarını 7 il yandıraraq onlardan istifadə edəcəklər. Bu hədis onların dəhşətli dərəcədə çox olmalarına dəlalət edir. Hüzeyfə bin Yəmən rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun Yəcüc və Məcüc barədə soruşuldu. O buyurdu, onlar 3 sinifdirlər. Bir sinif ərz ağacı kimidirlər. Ondan ərz nədir deyə soruşdular. O, Şamda bitən səmaya doğru 120 zira uzunluğunda olan bir ağacdır. Onlara nə dağ, nə də dəmir dözər. İkinci sinif qulağının birini döşək kimi edər, digərini isə yorğan. Fil, dəvə, donuz nə görsələr yeyərlər. Hətta özlərindən biri ölərsə, onu da yeyərlər. Onların bir ucu Şamda, bir ucu da Xorasanda olar. Şərq çaylarının hamısını və Təbəriyyə gölünü içərlər. Başqa rəvayətdə bir sinif də orta boyludur. Onlar daha şiddətlidirlər. Yəcüc və Məcücün necə həlak olmasına gəlincə, bu barədə əvvəlki hissələrin birində artıq danışmışıq. Gəlin bir daha həmin hədisi yada salaq. İbn Məsud rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Meyraca çıxdığım gecə İbrahim, Musa və İsa əleyhissalam ilə görüşdüm. Qiyamət haqqında danışırdılar. İbrahim əleyhissalama söz verdilər. O bu barədə məndə elm yoxdur deyib sözü Musa əleyhissalama verdi. O bu barədə məndə elm yoxdur deyə cavab verdi. Nəhayət İsa əleyhissalama yönəldilər və ondan cavab gözlədilər. O da onun vaxtına gəlincə onu Allahdan başqa kimsə bilməz. Rəbbimin mənə verdiyi söz heç şübhəsiz ki Dəccal çıxacaqdır. Mənim əlimdə 2 qılınc olacaqdır. Məni gördükdə qurğuşunun əridiyi kimi əriyəcəkdir. Məni gördükdə Allah onu həlak edəcəkdir. O qədər ki, daş və ağac, ey müsəlman, mənim arxamda bir kafir var, gəl və onu öldür deyəcəkdir. Və Allah onları həlak edəcəkdir.
Sonra insanlar öz ölkələrinə dönəcəklər. Bu anda Yəcüc və Məcüc çıxacaqdır. Onlar yüksək yerlərdən sürətlə inəcəklər və onların məmləkətlərini dağıdacaqlar. Qarşılarına nə çıxarsa həlak edərlər. Çatdıqları hər suyu içəcəklər. Sonra insanlar onlardan şikayət üçün mənim yanıma gələcəklər və mən də onların əleyhinə Allaha dua edəcəyəm. Allah onları həlak edəcəkdir. Yeryüzü onların pis qoxuları ilə qoxacaqdır. Uca Allah bir yağış indirəcək və onların cəsədlərini sürükləyib dənizə atacaqdır. Rəbbimin mənə verdiyi söz belədir. Bütün bunlar qiyamət günü doğuşunu gözləyən hamilə bir qadın kimi qısa zaman içində baş verəcəkdir. Dəbbətul ardın, heyvanın çıxması. Onlara deyilən söz yerinə yetdiyi zaman onlar üçün yerdən bir heyvan çıxardarıq ki, onlarla danışıb bizim adımızdan insanlar ayələrimizə inanmadılar deyər. Nəml surəsi 82-ci ayə. Bu heyvanın nə cür olduğu barədə heç bir məlumat yoxdur. Qeyd edirlər ki, o kimin mömin və kafir olduğunu söyləyəcəkdir. Abu Hureyra rəvayət edir ki, Peyğəmbər, ona Allahın salavatı və salamı olsun buyurdu, Dəbbətül ard, Musanın əsası və Süleymanın möhürü bir yerdə çıxacaqdır. Möhür ilə möminin üzünü parladacaq, əsa ilə kafirin burnunu qıracaqdır. Mömin ilə kafir tanınacaqdır. Cəssəsə əhvalatı. Fatimə bin Qeys rəvayət edir ki, bir gün Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, əssələtül cəmiyyətən, hamınız namaza gəlin deyə buyurdu. Mən də həmin məscidə gəldim. Peyğəmbər ilə birlikdə namaz qıldım. Mən qadınların səfində idim. Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, namazı bitirdikdən sonra gülər bir halda minbər üzərində oturdu və heç kəs namaz qıldığı yerdən ayrılmasın buyurdu. Sonra sizləri nə üçün topladığımı bilirsinizmi? Səhabələr, Allah və Rəsulu daha gözəl bilir. Peyğəmbər buyurdu, Allah and olsun ki, mən sizi nə bir müjdə vermək, nə də qorxutmaq üçün toplamışam. Lakin mən sizləri bu səbəbə görə toplamışam. Təmim Əddari xristiyan bir adam idi. Gəldi, bəyyət edib İslamı qəbul etdi və mənə belə hadisəni rəvayət etdi. Onun söylədiyi bu rəvayət mənim sizə söylədiyim Məsih Dəccəl hadisəsi ilə uyğundur. Təmimin dilindən söhbətinə davam edərək buyurdu, Cüzan və Ləhm qəbilələrindən 30-a yaxın kişi ilə gəmi ilə səyahətə çıxdıq. Dənizin dalğaları onları bir ay dənizdə çalxalayaraq, sonra bir adanın yanına gətirdi. Günəşin batdığını gözlədikdən sonra adaya yollandıq. Adada bizim qarşımıza tüklü bir dabbə heyvan çıxdı. Tükü çox olduğundan biz onun arxa və qabağını seçə bilmirdik. Biz ona, sən kimsən deyə soruşduq. O da mən cəssəsəyəm dedi. Biz cəssəsə nədir deyə soruşduq. O məxluq, ey toplum, siz ibadətgahdakı adamın yanına gedin. Çünki o, sizin gəlməyinizi çoxdan arzulayır dedi. Dabbə bizə o adamı vəsf etdikdə biz onun şeytan olmasından qorxduq. Nəhayət, o ibadətgaha gəldik. Orada cüssə baxımından insanların ən irisi olan, ayaqları əllərinə çarpaz vəziyyətdə bağlanmış birisini gördük. Biz ona, sən kimsən deyə soruşduq. Qarşılığında o, sizlərin kimlər olduğu barədə mənə xəbər verin, dedi. Biz də hər şeyi olduğu kimi ona xəbər verdik. O, mənə Şamda olan Nəhmü Beysən adlı yerdən xəbər verin, dedi. Biz sənə onun hansı halından xəbər verək, dedik. O, xurmalarından deyirəm, onlar meyvə verirlərmi, dedi. Biz, bəli, verir, dedik. O, onun meyvə verməmək vaxtı yaxınlaşır, dedi. O, mənə Təbəriyyə gölündən xəbər verin, dedi. Biz, sənə onun hansı halından xəbər verək, dedik. O, onda su varmı, dedi. Biz, onun suyu çoxdur, dedik. O, xəbəriniz olsun ki, onun suyunun çəkilib getməsi zamanı yaxınlaşır, dedi. O, mənə Şamın qiblə hissəsindən olan Aynu Zuqardan xəbər verin, dedi. Biz, sənə onun hansı halından xəbər verək, dedik. O, o bulaqda su varmı? Oranın əhalisi o bulaqdan istifadə edirmi, dedi. Biz, bəli, o suyu bol olan bir bulaqdır. Əhalisi də o bulağın suyundan istifadə edirlər, dedik. O, mənə yazıb oxuya bilməyənlərin Peyğəmbərə haqqında xəbər verin. O nə edir, dedi. Biz ona Məkkədən çıxıb Yəsribə Məndinəyə hicrət edib, dedik. O, ərəblər onunla müharibə edirlərmi, dedi. Biz, bəli, dedik. O, onun vəzifəsi nədir? Peyğəmbər onlara nə edir, dedi. Biz,
ərəblərdən ona dostluq edənlər və itaət edənlər zahir olmuşdur, dedik. O, həqiqətən bunlar oldumu, dedi. Biz, bəli, oldu, dedik. O, şübhəsiz ki, onların Peyğəmbərə itaət etmələri onların özləri üçün xeyirlidir, dedi. İndi mən sizə özüm haqqında xəbər verəcəyəm. Mən yalançı Məsihəm, yəni Dəccalam. Mənə çıxmaq üçün izin veriləcək zaman yaxınlaşır. İzin verildikdə mən yer üzündə gəzəcəyəm və 40 gecə içində elə bir yer olmayacaq ki, ora ayağım dəyməsin. Məkkə və Mədinədən başqa. Bunların hər ikisi də mənə haram edilmişdir. Bu iki şəhərin hər girəcəyində dayanan mələklər əllərindəki qılınc ilə məni vuraraq bu şəhərlərə girməyə qoymazlar. Fatimə bin Qeys deyir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun bunları söylədi və əlindəki dəyənək ilə minbərə sürtərək və Mədinəni qəsd edərək bura Teybədir, bura Teybədir, bura Teybədir deyə buyurdu. Mən bunları sizlərə söylədimmi deyə buyurdu. Məsciddəki insanlar dedilər, bəli, xəbər verdin. Bütün bu hadisələr baş vermə vaxtına görə ardıcıl gələcəklər və bir-birinin ardınca o qədər sürətlə gələcəklər ki, insanlar göz açmağa imkan belə tapmayacaqlar. Ənəs bin Məlik rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Qiyamətin əlamətləri bir-birinin ardınca gələn mirvari dənələri kimidir. İp kəsildikdə dənələr bir-birinin ardınca töküldüyü kimi qiyamətin əlamətləri də bir-birinin ardınca bu cür sürətlə gələcəkdir. O dəhşətli qulaqları kar edən və insanları sərxoş edən gün gəlməmişdən əvvəl Allaha yönəlin. Nə etdikləriniz haqda düşünün, çünki o gün düşünmək artıq fayda verməyəcəkdir. Nəhayət qulaqları kar edən o dəhşətli səs gələndə, o gün insan qaçacaq qardaşından, anasından, atasından, zövcəsindən, oğullarından. O gün onlardan hər birinin istənilən qədər işi olacaqdır. Onu görəcəyiniz gün hər bir əmzikli qadın uşağını unudar, hər bir hamilə qadın vaxtından əvvəl bətnindəkini salacaqdır. İnsanları sərxoş görərsən, halbuki onlar sərxoş deyillər. Bu ancaq Allahın əzabının şiddətli olmasındandır. Əbu Hüreyra rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Günəş batdığı yerdən dolmadıqca qiyamət qopmaz. İnsanlar onu gördükdə yeryüzündə olan hər kəs iman gətirəcəkdir. O gün əvvəlcədən iman etməmiş bir kəsə həmin vaxt iman etməsinin faydası olmayacaqdır. Uca Allahdan bizi, bütün müsəlmanları, ailələrimizi, nəsillərimizi qiyamət öncəsi fitnələrdən qorumasını diləyirik.